Azərbaycan Milli Elmlər Akademiyası rəyasət heyətinin növbəti iclası keçirilib. İclası giriş sözü ilə Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik İsa Həbib Eyl açaraq tədbirin gündəliyi barədə məlumat verib. İclasda müzakirə edilən birinci məsələ AMİA-nın elmi bölmələrinin 2023-cü ilə dair hesabatlarının yekunları və qarşıda duran vəzifələr haqqında olub. Akademik İsa Həbib Eyl qeyd edib ki, bölmələrin hesabat iclaslarında AMİA alimlərindən əlavə kənar təşkilatların, nazirliklərin, ali təhsil müəssisələrinin nümayəndələrinin də aktiv iştirakı, öz hesabatlarını təqdim etməsi, sahibkarların da iclaslara katılması elmi təşkilatı baxımından mühüm hadisəyə çevrildi və il ərzində əldə olunmuş mühüm elmi nəticələrin cəmiyyətə çatdırılması baxımından önəmli oldu. Sonra məsələ ilə bağlı akademiklər Rasim Əliquliyev, Dilqəm Tağıyev, İradə Hüseynova və Gövhər Baxşəliyevanın çıxışları dinləndi. Daha sonra AMİA-nın 2023-cü ildəki elmi və elmi təşkilatı fəaliyyəti ilə bağlı hesabatın müzakirəsini təmin etmək məqsədi ilə 29 fevral 2024-cü il tarixində AMİA-nın ümumi yığıncağının keçirilməsi qərarı alınıb. İclasda həmçinin 27 mart elm gününə hazırlıq haqqında müzakirələr aparılıb. İclasda həmçinin təqdim olunmuş tədbirlər planının ilkin layihəsi ətrafında fikir mübadiləsi aparılıb və akademik İsa Həbib Bəyli elm gününün yüksək səviyyədə keçirilməsi ilə bağlı müvafiq tapşırıqlarını verib. İclasda müzakirə olunan növbəti məsələ prezident İlham Əliyevin 28 avqust 2023-cü il tarixli sərəncamı ilə təsdiq olunmuş Azərbaycan Respublikasının informasiya təhlükəsizliyi və təhlükəsizliyə dair 2023 və 2027-ci illər üçün strategiyasının həyata keçirilməsi ilə bağlı tədbirlər planının icrası ilə əlaqədar kriptoqrafiya sayəsində elmi araşdırmaların əlaqələndirilməsi məqsədi ilə komissiyanın yaradılması haqqında olub. Məsələ ilə əlaqədar çıxış edən akademik Rasim Əliquliyev kriptoqrafiya sayəsində ölkəmizdə elmi araşdırmaların aparılmadığını və multidisiplinar tədqiqatların genişləndirilməsinin vacib olduğunu bildirib. Azərbaycan Milli Elmlər Akademiyasının rəyasət heyəti tərəfindən AMİA-nın prezidenti akademik İsa Həbib Bəylinin sədrliyi ilə kriptoqrafiya sayəsində elmi araşdırmaların əlaqələndirilməsi məqsədi ilə müvafiq komissiya yaradılıb. Müzakirəyə çıxarılan növbəti məsələ AMİA-nın Abbas Qulağı Bakıxanov adına Tarix və Etnologiya İnstitutunda və AMİA-nın Arxeologiya və Antropologiya İnstitutunda direktor seçkilərinin keçirilməsi haqqında olub. Akademik İsa Həbib Bəyli bildirib ki, Azərbaycan Respublikası Nazirlər Kabinetinin 19 yanvar 2024-cü il tarixli qərarı ilə AMİA-nın Abbas Qulağı Bakıxanov adına Tarix və Etnologiya İnstitutu və AMİA-nın Arxeologiya və Antropologiya İnstitutunun yeni adları təsdiqlənib. Qeyd edib ki, həmin qərarın 3-cü bəndinin icrasını təmin etmək məqsədi ilə sözügedən institutların direktoru vəzifəsinə seçkilərin keçirilməsi zərurəti yaranıb. Qeyd olunanları nəzərə alaraq AMİA-nın Tarix və Etnologiya və Arxeologiya və Antropologiya institutlarında direktor vəzifəsinə seçkilərin keçirilməsi qərarı alınıb. Həmçinin AMİA-da 2 fevral Gənclər Gününün keçirilməsi haqqında məsələ də müzakirə olunub. AMİA-nın Gənc Alim və Mütəxəssislər Şurasının sədri, kimya üzrə fəlsəfə doktoru Elmir Babayev AMİA rəyasət heyətinin və şuranın birgə təşkilatçılığı ilə yanvarın 31-də təntənəli tədbirin keçiriləcəyini və 2023-cü il ərzində elmi fəaliyyətində fərqlənən gənclərin təltif olunacağı barədə iclas iştirakçılarına məlumat verib. Bundan əlavə iclasda AMİA-nın təltiflərini əks etdirən sənədlərin nümunələrinin hazırlanması, AMİA-nın Abbas Qulağı Bakıxanov adına Tarix və Etnologiya İnstitutunun dissertantı Mənzər Məmmədlinin öz ərizəsi əsasında dissertantura təhsilinə xitam verilməsi və AMİA-nın müşaviri akademik Yaqub Mahmudovun 85 illik yubileyi haqqında qərarlar qəbul olundu. Leyli Naimi qızı Fərid Həşimov, Vaqif Vahabzadə, Elm TV.